Salam, 2 il bundan əvvəl 44 günlük 2-ci Qarabağ savaşını zorən hərb meydanına çevrilmiş doğma Qarabağımızda ucuzluğunu anlamış Ermənistan, Rusiyanın vasitəçiliyi ilə qalib Azərbaycanın xeyrinə özünün təslimçilik sənədinə qol çəkməli oldu. Bu tarixi gün 3 əsr davam edən cəfəng böyük Ermənistan mifinin dağıldığı, sabın köpüyü təki şişirdilmiş milli erməni ordusunun tarixə gömüldüyü bir gündür. Ermənistan layihəsi tarixində ilk dəfə idi ki, havadarsız filansız üz-üzə Azərbaycanla hərb meydanında savaşırdı. Buna qədər bu süni layihə ancaq kiminsə yedəyində oturub Azərbaycan torpaqlarını çapıb talamışdı, qocaları, qadın və uşaqları öldürmüşdü. İlk dəfə hərb meydanında Azərbaycanla üz-üzə gəldiyi zaman isə bizim real olaraq nəyə qadir olduğumuzu anlamış Ermənistan tülkü kimi Rusiyaya yalvarıb hərbi dayandırmaqdan başqa əlacının olmadığını anladı. Və bu tarixi qərar bugün də diplomatik müstəvədə müzakirə olunan Qarabağ konfliktinin yeni status quo-sunu və ümumilikdə bölgənin yeni şəkillənməsini müəyyən etdi. Müəyyən kiçik pərdə arxası detalları çıxmaq şərti ilə üç tərəfli sazişi imzalamış hər üç dövlət o zaman öhdəliklərə əməl etdi. Yəni Rusiya sülhməramlı qüvvələrini müvəqqəti olaraq Azərbaycan ərazisinə yeritdi. Qarabağda müvəqqəti də olsa mobil hərbi infrastruktur yaratdı. Azərbaycana vəd olunmuş əzəli ərazilərimiz savaşsız geri qaytarıldı. Azərbaycan Xan kəndinə eləyə biləcəyi real hərbi həmləsini Ermənistanın baş naziri Paşinyanın təslimçilik sənədini imzaladığına görə saxladı. Həmin hadisənin üstündən artıq 2 il zaman keçib. Bu 2 ildə nə dəyişib? Ermənistan hələ də ona Azərbaycan tərəfindən təklif olunmuş sülh sazişini imzalamır. Laçın dəhlizi vasitəsilə bölgəyə daşınan silahlar Ermənistanın Avropada, Amerikada Macron və Pelosi kalibrində havadar axtarışları, Rusiya vətəndaşlığından nədənsə imtina eləmiş Rus milyonusu Vardanyanın bizim üçün sonu mənfi görünən uzun vədəli siyasi fəaliyyətə başlaması və bu fəaliyyətin Qarabağın status məsələsindən keçə bilmə gümanları, təxminləri, Ermənistana aid olunan silahlı qüvvələrin hələ də Qarabağda ilişib qalması və arxain şəkildə Azərbaycan tərəfə güllə atması, ərazimizə döşənmiş və döşənən yeni növ mina müharibəsi reallığı əlbəttə ki, Azərbaycanın diplomatik və siyasi müstəvidə apardığı savaş ilə şərtlənəcək. 2 il bundan qabaq və bu 2 ilin içində nə olmuşdu və nə baş verirdi artıq soruşmağın mənası yoxdur. 2 il bundan sonra nə olacaq deyə soruşmamağın isə yeri yoxdur. Əvvəla Qarabağ zəfərindən sonra Azərbaycanın Türkiyə ilə Şuşa şəhərində imzaladığı və artıq ratifikasiya olunmuş hərbi müttəfiqlik qanunu Ermənistan-Türkiyə münasibətlərinin yeni fazaya keçidi. Türkiyənin Rusiya-Ukrayna müharibəsində yeganə sens olaraq gündəmə gəlməsi, Amerikada, Rusiyada və nəhayəti bizim üçün mühüm olan Türkiyədə keçiriləcək və bölgənin taleyinə real təsir göstərəcək seçkilər Azərbaycanın 2 il sonra atdığı addımları bir mənalı olaraq korrekt edəcək. Bununla belə artıq bəlli prioritetlər də var və bunu ən çox Ermənistan bilir və bu səbəbdən də sülh sazişini imzalamağa tələsmir. Qələbə günü ilə bağlı Şuşa şəhərində etdiyi çıxışında ölkə başçısı Qarabağda yerləşmiş silahlı ermənilərə münasibətini açıq səsləndirdi. Onların Azərbaycan torpaqlarında nə işi var? Və biz artıq konkret addımlar atmağa hazırıq. Ermənistan təklif olunmuş sülh sənədini imzalamağı mücərrəd tarixə qədər uzadarsa, əlbəttə ki, Azərbaycan konkret addımlar atacaqdır. Bununla belə bölgədə baş verən və ya verə bilən şərtliklərin fonunda bu addımların atılma zamanı və gücü diplomatik müstəvədə korrekt olunacaqdır. Amma bir məsələ dəqiqdir. Moskva ilə Vaşinqtonun Azərbaycan-Ermənistan münasibətlərini tənzimləmək adı altında öz şəxsi münasibətlərini bölgədə həll etməsi əlbəttə ki, Qarabağ konfliktini heç zaman həll etməyəcək. Qarabağ problemini 2 ölkə həll eləyə bilər. Azərbaycan və Ermənistan. Halbuki